Bu dövlət, ordu və xalq birliyinin, bu ideal birliyin yarandığı bu günlərdə bizi bir araya gətirən qəhrəman ordumuza təşəkkür edin və qəhrəman əskərlərimiz üçün həyatlarını riskə ataraq bizim üçün, bizim millətimizin varlığı üçün, bizim övladlarımızın gələcəyi üçün qəhrəmancasına mənfur düşmənə qarşı savaşan əskərlərimizi bir alqışlayaq buradan. Biz necə ki dövlətimiz ermənilərin provokasiyalarına uymayaraq onların mülki vətəndaşlarına qarşı heç bir tədbir görmədiyi kimi biz də burada bugün bizə müəyyən informasiyalar daxil olubdu ki ermənilər bizim aramıza sızıb bizim tədbirimizin dadını duzunu qaçırmaq istəyəcəklər. Mən sizdən çox xahiş edirəm, əslə bu təxribata yol verməyək, onların provokasiyalarına gəlməyək. Hətta bizə qarşı onlar tərəfindən hətta fiziki saldırı olsa belə biz ona sadəcə gülək keçək. Bizim ordumuz bizim əvəzimizdən nə lazımsa gərəkəni 100 qat artıqlaması ilə onlara verir. Var olsun Azərbaycan, yaşasın Türk dünyası.